Uşaqların hüquqlarının qorunması, onların layiqli vətəndaş kimi formalaşdırılması hər bir dövlətin başlıca sosial məsuliyyətidir. Ötən əsrin 70-ci illərindən başlayaraq Ulu Öndər Heydər Əliyev uşaqlara qayğına əsas istiqamət kimi müəyyənləşdirmiş, uşaqların təhsilinə, dünya görüşlərinin formalaşdırılmasına və sağlamlıqlarının qorunmasına diqqət artırılmışdır. Mən həyatımın, bugünümün, gələcəyimin xoşbəxtliyini məhz uşaqlara qayğıda diqqətdə görürəm deyən dahi şəxsiyyətin rəhbərliyi ilə müstəqillik illərində ölkəmizdə dövlət uşaq siyasəti yeni forma və məzmun qazanmış, bu sahədə zəngin qanunvericilik bazası yaradılmış, uşaq hüquqları haqqında və valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların sosial müdafiəsi haqqında Azərbaycan Respublikasının qanunları qəbul edilmişdi. Bu fikirləri Qubada 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi Günü münasibəti ilə keçirilən tədbirdə rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev bildirib. Ulu Öndər Heydər Əliyevin uşaqlar bizim gələcəyimizdir. Gələcəyimizi nə cür tərbiyə edəcəksə, ölkəmizin, millətimizin, devlətimizin sabahı bundan asılı olacaqdır. Kəlamı uşaqlara qayğı, diqqətin dövlətimiz üçün çox vacib məsələ olduğu göstərilir. Möhtərəm Prezidentimiz Cənab İlham Əliyev və ölkəmizin birinci vice-prezidenti Mehriban xanım Əliyeva bütün uşaqların ən böyük dostu və himayədarlarıdır. İcra başçısı onu da vurğulayıb ki, bugün ölkə prezidenti Cənab İlham Əliyev tərəfindən dövlət uşaq siyasəti uğurla davam etdirilir. Dövlət başçısının rəhbərliyi ilə uşaq problemlərinin həllinə yönəlmiş çoxsaylı dövlət proqramları qəbul edilib, uşaq hüquqlarının etibarlı təminat mexanizmləri yaradılıb, hər bir sahədə geniş vüsət almış quruculuq işləri uşaqların təhsili və intellektual inkişafı istiqamətinə də yönləndirilib. Mənim adım Gülaydır. 5 yaşım var. Biz büyün bayramı gəlmişik. Mən bugün Azim Mağazanı rəkəsirləyəcəm. Mənim adım Aydandır. Mənim 4 yaşım var. Mən təşəkkür edirəm ki, müəllimlərim məni bura getirdilər. Bu il yaranmasının 15 illiyini qeyd etdiyimiz Heydər Əliyev Fondu Ulu Öndərimizin uşaqlara sevgisini, humanist ideyalarını layiqincə yaşadır. Mehriban xanım Əliyevanın rəhbərliyi ilə fond tərəfindən uşaq evləri və internat məktəblərinə qayğı uğurla icra edilir. Bu istiqamətdə son dövrlər Qubada da mühüm işlər görülüb. 100 yerlik Günəş Körpələr Evi uşaq bağçası, əhalinin bütün yaş təbəqələrinin istirahəti üçün nəzərdə tutulan Gənclər Parkı istifadəyə verilib. 960 şagird yerlik Aleksiyevka kənd orta məktəbinin tikintisi başa çatmaq üzrədir. Qeyd edək ki, tədbir çərçivəsində Qubada fəaliyyət göstərən Körpələr Evi uşaq bağçalarının balaca fidanlarının ifasındakı rəqs nümunələri, vətənpərvərlik şeirləri iştirakçılarda xoş duyğular yaradıb. Göylərin nur yağmuru, yerlərin göy quşağı, Azərbaycan bayrağı.